Hər vaxtınız xeyir, hörmətli həmvətənlər. Mən Hüseyn Vaqif İsaoğlu yenidən çıxış etmək, yenidən müraciət etmək məcburiyyətində qaldım. Ona görə ki, 1 dekabr 2023-cü il tarixdə Gəncə şəhərində mənim qızımın evinə vandalcasına basqın ediblər. Kürəkənim Poladov Famil Abbas oğlunu döyərək evə narkotik qoymuş, evə silah qoymuş və onları götürmüşlər. Sonradan Kürəkənim Poladov Famil Abbas oğlunu həbs edib özləri ilə aparmışlar. Artıq 5 aydır ki, Kürəkənim həbsxanadadır. Mən bütün qurumlara bütün orqanlara şikayət etmişəm. Məsələ barəsində məlumat vermişəm. Lakin mənə formal cavablardan başqa hələ bir şey deyilməyib. Hələ bir şey yazılmayıb. Kürəkənim 28 mart tarixindən azlıq elan edib. Lakin bu müddətdə, artıq bir ay müddətində Qırmızı Xaç Komitəsinin Bakı ofisindən başqa nə bir qurum, nə bir idarə bununla maraqlanmayıb, bunu dinləməyib, bunu danışdırmayıb ki, bu azlığın səbəbi nədir, nə iş görmüsən, nə eləmüsən. Yəni, bütün bunlara qarşı nə isə demək artıq mümkündür, nə isə etmək mümkündür. Bu şikayətlərə baxılmayıb və baxılmır. Mən məcburam artıq xarici təşkilatlara müraciət edim. Əgər dövlət vətəndaşına sahib durmursa, əgər dövlət vətəndaşının şikayətinə, vətəndaşını baxmırsa, bəs onda biz nə etməliyik? Deməli, belə çıxır ki, mən başqa təşkilatlara müraciət etməliyik. Mən indiyə qədər etmədim bunları ona görə ki, dedim, baxarlar, bir tədbir görərlər. Haqq ədalət öz yerini tapar, lakin olmur. Onun üçün mən Qırmızı Xaç Komitəsinin Bakı ofisinə müraciət edirəm. Onun üçün mən Avropa Şurasının Parlament Assambleyasına müraciət edirəm. Mən Avropa İnsan Haqları Məhkəməsinə müraciət edirəm. Məcburam bunu etməyə və edirəm. Və mən ən əsası millətimə müraciət edirəm. Media qurumlarına müraciət edirəm ki, mənə dəstək olsunlar. Əgər mən bir hüquq müdafiəçisi kimi mən öz aləmin, öz bağlarımın hüquqlarını müdafiə edə bilmirəmsə, mən onda sabah mənə müraciət edən vətəndaşlarımızın, bağlarımızın hüquqlarını necə müdafiə edərəm? Necə, əgər məni dinləmirlərsə, əgər bütün bunlara baxmırlarsa, mən Müasir İnkişaf və Hüquq Yardım Mərkəzi İctimai Birliyin sədriyəm. 2006-cı ildən fəaliyyət göstərirəm. Bacardığım qədər, imkanım qədər vətəndaşlarımıza kömək etməyə çalışıram. Ancaq bu işdə, bu 5 ay müddətində məni aciz buraxıblar. Mən bir şey edə bilmirəm. Ona görə mən məcburam artıq o 4 az yaşlı nəvəmlə aksiyalar keçirməyə. Sabah bu vətənə 4 əsgər olacaq evladlarımla aksiyalar keçirməyə. Prezident aparatının qarşısında, Daxilişlər Nazirliyinin qarşısında, Baş Prokurorluğun qarşısında və ən əsası isə bu uşaqların əlindən tutaraq Azərbaycanımı kənd bə kənd, şəhər bə şəhər dolanaraq millətimə çatdırmaq, vətəndaşa bildirmək ki, bu məmurlar, görün bu insanların başına nə oynasırlar, bu məmurlar bu insanların qanına susuyublar, bu məmurlarda vicdan yoxmu? Turan Eli TV bu uşaqları çəkdi, səkiliş apardı. Onlar gözləri ilə gördüklərini danışdılar, söylədilər. Göz yaşları ilə atalarını istədilər. Bütün dünyanın hər yerindən müraciətlər oldu. Bu uşaqların göz yaşına ürəkləri dözməyənlər bizə dəstək olduğunu bildirdilər. Lakin bu məmurlarda vicdan yoxdur ki, bunları görəydilər, bunu baxaydılar, bunu dinləyəydilər və biləydilər ki, bu 4 az yaşlı körpəni göz yaşlı qoymaq olmaz. Özdəki haqsız, ədalətsiz, yəni bir şey olarsa bu başqa məsələ, heç bir şey olmadan mən artıq
bu uşaqlar deməli evə girən o maskalıları görməyiblərsə, bu üzləri maskasız, maskaları cırılmışları görüblər. Bu uşaqlar onları tanıyırlar. Tanıyacaqlar üzləşdirmə olarsa, bu uşaqlar biləcəklər ki, bu silahı kim qoyub evə, bu narkotiki kim qoydu evə. Mən bunların adlarını bilirəm. Bu dəfə də mən bunların adlarını söyləmirəm ki, Daxili İşlər Nazirliyi məsələni həll etsin. Daxili İşlər Nazirliyinin əməkdaşlarının adları hallanıb bu məsələdə, bu respublikada biabırçılıq olmasın. Mən istəmirəm bunu. Bu 4 Gəncə şəhər polis baş idarəsinin əməkdaşının adları məndə var. Bu dəfə də mən bu adları çəkmirəm. Gələn etməsinlər ki, mənim yenidən çıxış etmək məcburiyyətində qalım ki, mən bu adları söyləyim, bunların kimdən olduğunu söyləyim. Rasim Qurbanov kim olduğunu demişəm dəfələrlə. Bu işi Rasim Qurbanov təşkil etdiyini, qurduğunu və quraşdırdığını demişəm. Bu bilinir. Amma başqa məktəblər istəmirəm ki, bu biabırçılıq olsun. Onun üçün mən yenə müraciət edirəm. Daxili Naziri Ramil Usubova, Ramil müəllim, bu əməkdaşlarınla məşğul ol və bunların işini araşdır. Mən xahiş edirəm və tələb edirəm. Onun üçün məni məcbur etməyin ki, bu 4 körpəni təhsilindən, evindən, eşiyindən ayrı küçələrə salım. Media qurumlarına müraciət edirəm. Mən bu aksiyaların vaxtları barədə sizə məlumat verəcəm. Bu aksiyaların vaxtları barədə və yeri barədə sizə məlumat verəcəm. Xahiş edirəm ki, millətin və media qurumları saydılar, mənə dəstək olsunlar və mənim müdafiəsində biz birgə mübarizə apara bilək.